gördüm bakışlarının. Kan seklerden akışların günlere yer konmuş baştaşlarının. Namusunu gayreti taşımış şehitler. Nifrete çevrildi bakışlarımız. Kanlı seçilerde nakışlarımız. Güllere garip olmuş baştaşlarımız. Namusu gayreti taşımış şehit. Hörmətli qardaşlar, hörmətli bacılar, hörmətli şəhid anaları, hörmətli şəhid ataları. Bugün şəhidlər xiyabanındayıq. Bugün yox, bir neçə vaxtı biz şəhidlər xiyabanındayıq. Bugün də şəhidlər xiyabanındayıq. Ziyarətdəyik. Balamıza, Fariz balamıza ziyarətə gəlmişik. Gəlmisiniz. Allah sizin hər birinizdən razı olsun. Amma bir şey xahiş edirəm sizdən ki, bütün şəhidlərimizin xatirəsini bir dəqiqə sükutla yad edək, sonra işimizə tədbirimizə başlayaq. Qəhrəman anasısınız, qəhrəman atasısınız. Siz gururlu olun. Siz nümunə olun xalqə cəmaata. Bu günləri Fariz balam üçün biz ziyarətliyik. Hər biriniz Allah Taala'nın yolunda əl götürüb dua edirsiniz Allah Taala. Bütün şəhidlərimizə rəhmət elə. Bütün qazilərimizə can sağlığı ver. Eyni zamanda Fariz balamıza. Beləliklə hörmətli cəmaat, əziz bacılarım, qardaşlarım, şəhid ataları, şəhid ataları. Biz həmişə, hər gün, hər dağa bu şəhidlər xiyabanında olduğumuz müddətdə mənim yanımda olan insanlar yenə də buradadır. Mən ilk sözü verirəm Şamaxı rayon Yenə Azərbaycan Partiyasının sədri Hörməti Tural müəllimə. Buyursun. Çox sağ olun, Ağacə müəllim. Hər birinizi salamlayıram tədbir istəyirəm. Allah şəhidlərimizə rəhmət eləsin. Fariz qardaşımızın şəhadət zirvəsinin yüksəlməsinin ikinci il dönümüdür. Sentyabrın 27-sindən biz demək olar ki, elə mütəmadi bir gün bir günəndə şəhidlər xiyabanında nasıl şəhid qardaşımızın şəhidin ikinci dönümün mərasimi ilə bağlı şəhidlər xiyabanında oluruq. Şəhidlər ilə bağlı fikirlərimizi bölüşürük. Hər zamanda bu anamıza demək olar ki, hər dəfə bizimlə bərabər olursunuz. Fariz qardaşımız bizim Müzəffər Ali Baş Komandamızın, Müzəffər Ordusunun şərəfli nəfərlərindən biridir. Şəhidlik bir zirvədir. Şəhidlik kimsə tərəfindən verilmir. Şəhidlik insanın ən əziz olan canın verərək aldığı bir zirvədir, bir məqamdır. Və hər kəs mən şəhid olacağam deyir də şəhid olmaq deyilən bir anlayış yoxdur. Bu bir qismətdir, nəsibdir. Siz hər zaman Ağacə müəllimin dediyi kimi qürurla başınızı dikdiniz. Mən şəhid anasıyam, mən şəhid atasıyam deməsi. Çünki sizin evladınız bu millətin alnında olan qara ləkəni silir. Hazır dediyi kimi öz qanları ilə. Bəlkə 100 ildən artıqdır ki, biz ermənilər tərəfindən terrordan, işğaldan, bu kimi və s. əziyyətlər çəkilir bir millət olaraq. Və bizim Şamaxı rayonumuzun özündə də 118-ci ildə soyqırım törədilir ermənilər tərəfindən. Böyük faciələr yaşanıb, amma bir millət kimi unutqanıq, zaman keçdiyizə unutmuşuq və təkrar-təkrar görürsən ki, müxtəlif vaxtlarda yeni-yeni faciəni yaşamışıq. Elə düşünürəm ki, bu qardaşlarımızın sayəsində biz bundan sonra heç bir zaman
bizim yaşadığımız göyazları biz unutmayacak. Eyni zamanda da alnımız dik olacak, gurur olacak ki biz kısasımızı almışız. Bu şehir kardeşlerimizin de kısasını alınır. Bundan evvel şehit olmuş kardeşlerimizin de kısası alınır. Hatta ben deyordum ki 20 yanvar hadiseler zamanı şehit olan kardeşlerimizin de kısası alınır. Biz bu şehitlerimizin sayesinde bugün rahat anlatıp gezebiliriz. Allah bütün şehitlerimize rahmet eylesin. Bugün ölkə başçımız, Müzəffər Ali baş komandamız və çox hörmətli birinci vitse-prezidentimiz Mehriban xanım tərəfindən də bilirsiniz. Hər biriniz bunu mən elə düşünürəm ki, bu diqqət və qayğını hiss edirsiniz. Şəhid ailələrinə, qazilərimizə, veteranlarımıza xüsusi diqqət və qayğılar. O cümlədən də görürsünüz burada şəhid valideynlərimiz, Rani ictimaiyyətindən nümayəndələr, kənd sakinləri, hər kəs gəlib şəhidimizin İl dönümü ilə bağlı tədbirdə iştirak edir. Burada təbii ki, bilinsin, daha çox bundan qat qat artıq adamlar da iştirak edə bilərdi. O, burada iştirak edəməyən adamlar da faizi qardaşıcı tanıyır. Sosial şəbəkələrdən müxtəlif vasitələrdə o sərkəs öz fikrin bildirir, münasibətini bildirir şəhərlərimizə. O cümlədən rayonumuzda da xüsusi diqqət və qayğı var və bu hər zaman davam edəcək. İnşallah qısa müddətdə şəhidlərimizin abidə kompleksinin açılışı olacaq. Bizim o 130 şəhidimizin hər birinin orada şəkilləri adı sırada olacaq. Biz onlarla tanış olacaq. Çünki hər dəfə dediyi gibi bəzi şəhidlərimiz kəndlərdə dəfn olunur. Görürsən ki, biz hansısa səbəblərdən o da iştirak edə bilmirik. Amma burada ya və yaxud elə şəhidlərimiz var ki, şəhidlik statusu verilib, bitkin düşüb, ümumiyyətlə məzarı yoxdur. Onların da valideynləri, yaxınları gəlib, onlar da onu orada tapacaqlar, onlar da onu bir ziyarət yeri olacaq olarsa. Yəni bu davam eləyəcək. Qulaq asılışları, xatirə lövhələri, şəhidlərimiz daim yaşayacaq. Allah şəhidlərimizə rəhmət eləsin, Allah sizlərə səbir versin. Allah rəhmət eləsin. Çox sağ olun, tutuyoruz sözü. Hörmətli cəmaat, əziz şəhid anaları, şəhid ataları. Siz bilirsiniz ki, bu şəhidlərin laf əvvəldən ilk gündən sorağı çıxandan mənim sağımda dayanmış Şamaxı rayonun Axundi, cəmaatımızın Axundi, Cuma məscidinin Axundi, hər birimizin istəyirisi olan Hacı Mərhəmət bizim yanımız olub. Ona görə ki, bunun da balası, evladı, bax bu uşaqlarla biri də çiyin və çiyin orada döyüşür. Bugün də buradadır. Hər bir dəqiqə deyildi, deyilmədi, o bu şəhidlər xiyabanında sizin qarşınızdadır. Mən sözü Hacımıza verirəm, Hacı Mərhəmətə verirəm, Axundumuza verirəm. Bir neçə kəlmə o şəhidlər haqqında xahiş edirəm. Allahümme salli ala Muhammedin ve ala ala Muhammed. Bismillahirrahmanirrahim. Bizə sonsuz nimətlər verəm. Uca Allah Teala Celle Celaluhu'nun birliyinə və böyüklüyünə sonsuz şükürlər və sənalar olsun. Peygamber Efendimizin üzərinə Allah Teala Celle Celaluhu'nun salatı və salamı olsun. Allah əzim şanın əfvi və əxbirəti, bərəkəti. Peygamber Efendimizin şəfaəti tüm və şəhidlərimizin üzərinə olsun. Bugünkü günlərdə Fariz balamızın üzərinə olsun. Allah Teala Celle Celal valideynlərinə, yaxınlarına səbir cəmir etmək eləsin. Allah əzim şan qatında mən bu anamız durub qabağında və deyirəm ki, şəhid valideynləri kamilləşmiş bir insan. Biraz səbirli olmaq. Cavan evlad itkisi ilə imtihan olunmuş bir validin digər valideynlərdən o qədər cavan evlad ikram valideynlər var ki amma sizin evladınızın mərtəbəsinə onun qalxması mümkündür. Siz kamilləşmişsiniz, yetkinləşmişsiniz. Allah Teala Cəllü Cəlal bir daha sizə ağır dərd verməsin. Amin. Bu dərdlə siz imtihan olundunuz. Düzdür, baloz şəhid şəhadətə yetdi. Mərtəbəsi Allah qatında uzadır. Amma yenə buna baxmayaraq bir validin həsrəti var, bir ana hicranı var. Ona görə də siz biraz səbirli olmalı. Biraz düzdür. Qəlb yanır, gözdən yaş çıxacaq, bu sözsüzdür. Amma Allah sizlərdən razı olsun. Bu boyda şəhadət və yuxuluq deməkdir. Allah Teala Cəllü Cəllü Quran Əzim Müşəndə əmr eləyir. Deyir ki, and olsun ki, onlara ölü deməyin, onlar Allah qatında ruzilənirlər, diridirlər, sadəcə sizin görən gözləriniz qüsurludur, görmür. Ona görə də sən evladın hər biridir, evladlarınız
qırağdan baxıb təqib edir, yox gözləyir. Və Allah Teala Cəlil Cəlil qatında ahirətdə də sizin için bir şəfaət edir. İlahi, amin. Allah sizlərdən razı olsun. Allah bir daha səbri cəmilə sayılasın sizlərə. Və Allah'a Resulü Sallallahu deyir ki, bir şəhiddir ki, dünyasını dəyişdikdən sonra bir şəhiddir ki, yenidən Allah'a dua edir, deyir ki, ya Rabbi, mənə qaytar dünyaya, yenə də döyüşüm, millət, namus, qeyrət, din uğruna döyüşüm, yenidən şəhid olum sən huzuruma gəlir. Ona görə də, bu işin dəyərini bilmək lazımdır. Hər biriniz imanlı adamlarsınız, Allah sizlərdən razı olsun. Və bu mərtəbədə, bax, siz Allah qatında, Allah qatında. Bizim hər birimizdən dəyərlidir. Allah, Bəla Türəm əlim dedi, Allah ondan razı olsun. Olmuş bir hadisəni danışıram sizə. Bu müharibədə, bu vətən müharibəsində bir salih əməl sahibi olmayan bir qardaş o bəladan qurtarmaq üçün deyir, getdim müharibəyə. Yanımda deyir, hər nə qədər insan var idi, deyir, sağım solum, hamısı şəhadətə getirdi. Mən də deyir, ahirətə inanımı olan adamım, ancaq bu bəladan deyir, qutara bilmirəm bu pis vərdişdən. Durub deyir, düz üstünün, güllərinin üstünə yücürürdüm deyir, amma deyir, dedim ki, bu güllər mələdəsin, mən də şəhadətə getim, ahirətini heç olmasa qazanım. Bu dünyada bir gün görmədim. Bu pis vərdişimiz var. Nə qədər deyir, yanımda insan var idi deyir, onun bir 70% deyir, şəhadətə getdi, ancaq deyir, mənə o qismət olmadı. Və Allah Turan məlum dedi. Şəhidi Allah seçir. O mərtəbəyə sizlərin salih əməllərin sayəsində, o uşaqların özlərinin Allah qatında dəyərinin sayəsində Allah Teala Cəlil Cəlal onları yüksəldir. Yoxluq deməkdir o işin. Allah razı olsun Ağazə müəllimdən. Hər gün deyir, hər gün deyir ki, başınızı tik tutun. Siz qürurunuzu qorun. Siz özünüzə qiymət verin. Çünki bu cəmaat hamısı sizə baxır. Bugünlər bu cəmaat, yığılan cəmaat sənin evladının ziyarətində görə sizin başınıza yığılır. Sizdən nümunə götürməyə çalışırıq, hər birimiz. Allah sizlərə inşallah ki, səbri cəmilə təyirəsin, qalan balalarınıza xeyirli ömür versin. Amin. Allah öz böyülüyü və birliyi xatirə inşallah ki, öz alini güzəl olmətinə bütün şəhidlərimizi qəni-qən rəhmət eləsin, yaralı qazilərimizə acil şifalar versin, döyüşən ordumuza güc-qüvvət versin, Allah Teala Cəlil Cəlal. Dövlət başçımızı, onun birinci xanım, vice-prezident Mehriban xanıma Allah Teala Cəlil Cəlal daha xeyirli ömür versin, işlərin aman diləsin və bu dövlətimizin çiçəklənməsində daha da bu zalimların qarşısında güclü, qüdrətli dayanmasına Allah Teala Cəlil Cəlal yar və yardımcı olsun. Allah sizlərdən razı olsun. Esselamu aleyküm və rəhmətullah. Allah səndən razı olsun. Hörməti cəmaat, əziz bacılarım, qardaşlarım, şəhid anaları, şəhid ataları. Düğünləri bir xeylə insan var burada. Allah hər birinizdən razı olsun. Mən sözü şəhid atası Lentinət Orxanın atasına verirəm. Rıza müəllimə, buyursun. Sağ ol, Səqqəl. Əvvələ gələn cəmaata minnətlərəm şəhidə. Gördüyü qiymətli görə. Şəhid tək Orxananı, onun yoldaşını, ona görə də torpaq, o vaxt, torpaq vətəndir, vətən namus. Bu uşaqlar torpaq olurlar, vətən olurlar, namus olurlar, şəhid olurlar. Ona görə də hər birimizin borcudur ki, bu gün uşaqların tədbirində iştirak edəmək. Bilirsiniz, mən artıq 2 ildir müxtəlif şəhid haqqında verilişlərə baxıram. Talihləri bir, arzuları bir, fikirləri bir, amanları bir. Şəxsən uşaqlar haqqında onların valideynləri danışanda, deyirəm ki, mənim də uşağım bu idi. Doğrudan da onlar eyni fikirləşmişdir. Qismətlər deyil oldu. Mən sizə bir söz deyir, mən 3000 eləm ki, balam şəhiddir. Azərbaycan şəhidlərinin hamısını öz oğlum bilmirəm. Ancaq oğlumun döyüşlərdə əskərlərinin dediyi haqqında bir də şey deyəcəm. Uşaqlar deyir, döyüşə gedirdik deyir, çox çətin vəziyyət edir. Deyir, deyir, komandir, nə olacaq? Deyir, deyir, uşaqlar, mən anladan mərəm. Burada ölüm də var, qanım da var, qismət. Ancaq ölsün, şərəfli olsun. Yəni, bu uşaqlar şərəfli, həyat keçirdilər. Həyatların şərəflə başa vurdular. Allah balamıza rəhmət eləsin. Amin. Təşəkkür edirəm, çox sağ olun. Mən çox böyük məmnuniyyətlə hər dəfə yanımda olmuş, hər dəfə də çıxış edən şəhid anası Haşidə xanıma söz verirəm. Elə bacımın da yanındadır, elə heçə belə ki, o danışır. Mən də öz növbəmdə burada yığılan bacı qardaşlarımın hamısını salamlayıram. Allah hər birinizdən razı olsun, çox sağ olun.
elimizin, obamızın, Şamaxımızın aqsaqqalı Ağarza müəllim. Allah sizdən razı olsun. Ağaz müəllimlə, Tural müəllimlə, Zalal müəllimlə, Qaravəlli camaatından, kənd bələdəsindən, başımızdan, hamısından Allah razı olsun. Şəhid anaları, şəhid ataları, əziz bacı qardaşlarımın, iki doğullarımın ataları, anaları, hər bir üzü salamlayıram. Allah cəm şəhidlərimizin yerini cənnət eləsin, ruhları şad olsun, bugünkü gündə məqamları uca olsun. Mən nə deyim, Xəzəngül bacı, Allah sizə çoxlu-çoxlu səbir versin. Bir bax gör, sənin yanında nə qədər şəhid anaları var. Bir tək sən döyürsən. Bax, mən istəyənlərdə Ziyadın ikilin verdim. İndi şey rahatlaşdım, elə bir Ziyada toy elədim, gəlin gətirdim, şey rahatam da mən. Amma ondan rəli nə qədər əsəbləşirdim, əsirdim, pis günlərə qalırdım. İndi amma rahatlaşmışam. Valla, gedən geri qayıdım. Hamısına biz qurban. Amin. Allah hamısının yerini cənnət eləsin. Amin. Bütün şəhidlərin qarşısında baş əyirəm. Allah məqamlarını ucu eləsin. Amin. Çox sağ olun. Çox sağ olun. Təşəkkür edirəm. Çox sağ olun. Mən Qərəvəlli kənd sakini, Əmrdor kəndinin bələsi, bələdiyyəsi olan Zöhrən müəllimə söz verirəm. Buyurun. Çox sağ olun. Çox sağ olun mənim. Çox hörmətli, dəyərli şəhid yaxınları, şəhid valideynləri, məndən öncə çıxış edən yoldaşların qeyd etdiyi kimi bizim 2020-ci ildə 44 günlük müharibədə Ali Baş Komandanın rəhbərliyi altında bizim evlatlarımız şanlı tarix yazdılar. Və qeyd olunduğu kimi uzun illərdən bəri mənfur qonşularımız həmişə məkirli niyyətlərin həyata keçirmişdilər. Lakin çox sevindirici bir hal oldu ki, bu 44 günlük müharibədə nəyin uğrunda şəhid olmaq, nəyin uğrunda yaralanmağı əldə etdik. Allah Taala bütün şəhidlərimizə rəhmət eləsin, onların valideynlərinə səbir versin, qazilərimizə can sağlığı versin, yaralarımıza şəfaət etsin. Və bugün biz burada həm kədərli gündür, həm də sevindirici gündür. Ona görə kədərlərin ki, evlatlarımızı itirmişik. Şəhid valideynlərin görür, kədərlərini. Lakin başımızı indi uca tuturuq. Bizim ən gözəl məkanımız olan, cənnət güşəmiz olan Qarabağ şəhidlərimizin sayəsində, Ali Başkomandanın sayəsində azad olundu. Və bəyək qeyd olunduğu kimi, həmişə şəhid ailələri, şəhid yaxınları, dövlətimizin, rayon rəhbərliyinin, dövlət rəhbərliyinin həmişə diqqət və qayğısının əhatəsindədir və bu belə də davam edəcəkdir. İnşallah. Allah Taala şəhidlərimizə bir daha rəhmət eləsin. Hörmətli cəmaat, əziz bacılarımız, qardaşlarım, əziz şəhid anaları, şəhid ataları, hər dəfə mənim yanımda olan və hər dəfə də sözüm demiş Qazi 1-ci Qarabağ iştirakçısı, yetirən şəhid atası Çupan mənim yanımdadır. Buyursun. Mən öncə də hamıza təşəkkür edirəm, şəhidimizi yad edirik. Bizim bunlar başlarında. Keçmiş müharibədə, aprel döyüşlərində, 9-cu ildə müharibəsində Şamaxı cəmatı, Şamaxı oğlanlar. Şəhər deyən uşaqlarım, gəlsin yaxına. Biz vətəni qorumayan oğlanlar, Şamaxının çox insanları, yəni Şamaxdan 1000 nəfər adam istəmişdik, Şamaxda 2000 adam tərbiyə getdi. Diyanın. Bizim çıxışları qısarıb sonra söhbət edin. İgidlərimiz tarif yazdırır. Bizə düşən nədir? Biz canımızı da verdik. Belə gül, barış kimi olanlarımız şəhid oldu. Torpağımız uğrunda, vətənimiz uğrunda. Biz şəhid valideynləri, bir el olaraq, Şamaxı olaraq, cəmat olaraq birliyimizi, bərabərimizi qorumalıyıq ki, bunların aldığı torpaqlar daima bizdə qalsın. Bunların əziyyəti yerə düşməsin. Həmişə ölkəmizin, suverenliyimizin, bu üç rəngli bayrağımızın uğrunda ölməyə hazır olalım. Allah yerlərini cənnət eləsin. Amin. Bütün şəhidlərimizin, onlar bizim başlarımızdır. Allah sizlərdən razı olsun. Çox sağ olun. Hörmətli cəmaat, bugün Qarəvəlli kənd orta məktəbinin şagirdləri mənim qarşımdadır, şəhidlər xiyabanındadır, bizim yanımızdadır. Məktəbin direktoru buradadır. Mən çox böyük məmnuniyyətlə sözü məktəbin direktoruna verirəm. Buyursun, sonra uşaqları təqdim etsin. Xahiş edirəm, seyir deyəm uşaqları.
çok sağ olun, teşekkür ederim. Bize Allah'tan bütün şehitlerimize rahmet, onların yakınlarına, valideynlerine səbir diliyoruz. Bizim bir vatandaş olarak, ziyalı olarak borcumuz şehitlerimizi daima almak, onları hatırlamak, onların hayat yolları, döyüş yolları, hayat fəaliyyəti haqqında gələcək nəsillərə məlumat vermək, onları bir belə deyək də şəhadətə yüksəldiyi gün yox, daimi gələcək nəsillərə təbliğ eləmək həm borcumuzdur, həm işimizdir. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Təşəkkür. Bizə məktəb kollektivi olaraq daima onların əbədi xatirəsinə həsr olunmuş anım tədbirləri keçirdirik. Onları gələcək nəsillərə təbliğ eləyirik. Doğrudan da şəhidlər Azərbaycan tarixində yeni bir səhifədir. Bütün Azərbaycanın yeni yazılmış tarixinə, öz qanları ilə yazılmış mərd mübariz, cəsur oğullardır. Onlar haqqında danışmaq həm çətin, həm də şərəflidir. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah rəhmət eləsin. Valideynlərinə, yaxınlarına Allah səbir versin. Onlar tək onların yox, bizim hamımızın evladıdır, qardaşımızdır, doğmalarımızdır. Allah şəhidlərimizə rəhmət eləsin. Təşəkkür edirəm. Hörməti cəmaat, hamı danışmaq istəyir. O qədər cəmaat fərəhlidir ki, o qədər cəmaat istəyir ki, bu balalarımızı. Hamı istəyir ki, ömründə danışmalarını istəyir ki, danışsın. Mən Şəffaflıq Qazisinin redaktoru, hörmətli Vahid müəllimə söz verirəm. Haradadır Vahid müəllim? Elə buyur orada. Mən də ilk öncə bütün şəhid analarını əminətlərin qarşısında baş edirəm. Son şəhid atalarını Allah da biz səbir edirəm. Həqiqətən ağırdır, amma fağır olduğu qədər də şərəfli bir şəhidlik hər bir insana nəsib olmur. Biz hərdən görürük ki, yeri cənnət olsun. Artıq onların yeri cənnəti. Biz dedik, demədik, onların yeri cənnəti. Hazır gözəl bir robardır. Hazır ətraflı danışır. Bu şəhidlərin məzarını tutdum onu. Acaba düşünür. Sabahın onlar 5-6-ın dəzə, bizim de uşaqlar cənnət çıxacaqlar. Aşağı düşünür. Tarix mavası, tərəf. Sakit. Şəhidlər haqqında nə qədər danışdı orada aldı. Onlar haqqında nə qədər fikir bildi, söyledi, aldı. Çox sağ olun, təşəkkür edirəm. Çünki onlar düğünləri baxıb, bura yığılışmağımızın səbəbkarı da həmin şəhidlərimiz ki, bizi bir yerə cəmləyiblər, bizi bir-birimizə tanıtdırıblar. Hansı ki, 2 il bundan öncə buradakı insanlar bir-birini tanıyırdı. Adi məsəl üçün Şamaxlı kimi tanıyırdı, keçirdi. Bəlkə də heç salam da vermirdi, amma düğünləri bu insanlar bir-birini çox gözəl qarşılayır. O da yenə bu şəhidlərimizin sayəsindədir ki, bizə bu birliyi, bərabərliyi yaşatdılar. Allah təala bizə bu birliyi, bərabərliyi heç vaxt çox görməsin. Amin. Və bizə qalan da odur ki, bundan sonra onların ruhunu uzaq tutmaq üçün vaxtın çox sağ ol, təşəkkür edirəm. Təşəkkür edirəm Vahid müəllim. Çox sağ ol. Hər birinizə təşəkkür. Çox sağ ol. Hörmətli cəmaət. Gələ mənə bir nəfər, bir müəllim ilə söhbət elədim. Ola bilsin onun da ürəyində olan sözlər burada deyilməlidir. Mən də aqsaqqal adamım, o deyərək aqsaqqal. Bəs mənə söz vermişdim bu da. Əlişxan müəllim buyursun. Buyurun müəllim. Hörmətli məclis iştirakçıları, Allah birinci bura toplaşanları, hamısının şadlıqlara gedir həyatına, can sağlığı. Mən Şali Farizin orta təhsil məktəbində müəllim olmuşam. O çox səmimi, mehriban, vətənpərvər, vətənini sevən, xalqını sevən, o qədər, özü də o qədər şirin idi ki, nə bilim, elə müəllimlər onu ancaq elə istəyirdilər. Sonra mən o vaxtı bunları 10-cu sinifdə oxuyurdular, Şəhidlər Xiyabanına apardım. Orada Fariz mənə sual verir ki, müəllim, indi o yoldaşlar da burada olanlar var. Müəllim, biz Şəhidlər Xəbəndə, biz haçan bu torpağımızı azad eləyəcəyik? Dedim, Fariz, bəlkə elə sən azad eləyəcəksən. O dövlətimiz, dövlətçiliyimiz şükür Allaha möhkəmlənib, ondan sonra öz qüvvəsini toplayıb. Vaxt olacaq, biz həmin o torpaqları düşməndən azad eləyəcəyik. Qərəbəlli kəndindən 5 nəfər bizim şəhidimiz var.
Biri də Şxaliyev, nədir, Recebov Asifdir. Ona da mən dərs demişəm. Həmişə o arada ona məzuniyyət verirdilər, gəlirdi, Allahın dostu gəlirdi yanıma, elə hesab, elə mənə hesabat verirdi müharibənin gedişatından. Belə hücum elə, belə planlar var. İndi bütün şəhidlər bizim ən əziz insanımızdır. Çox sağ olun müəllim. Hamısının qarşısında, bütün şəhidlərimizin qarşısında mən başa ayıram, çox danışmaq olar müəllim. Bəli. Şəhidlər nə tər deyir, sonsuz bir romandır, hekayədir, romandır. Hamısının böyük tarixi yolları keçir. Hamısına Allah rəhmət eləsin. Allah şəhidlərimizin o balaları olanlara, Allah balalarını xoşbaxt eləsin. Amin. Allah Taala onlar tarixi boyu Azərbaycan tarixi yaşadıqca şəhidlər yad olunacaq. İnşallah. Həmişə. Hamısına Allah rəhmət eləsin. Təşəkkür edirəm. Qazlarımız var burada. Əgər çıxış eləmək istəyirlərsə yaxınlaşdan axsaq qala. Hörmətli cəmaət. Qarabəlli kənd orta məktəbi müəllimləri, müəllimələri. Uşaqlar. Uşaqlar üçün şeir hazırlayıblar. Ayan gəl. Buyur. Üzük tərəfə yanında uşaq. Mən bu gün şəhidəm. Hə. Mən bu gün şəhidəm. Qan içində. Ölüm durub önümdə günahım kimi. Yıxılıb qalmışam səngən içində. Sahibsiz, boş qalan silahım kimi. Mən şəhid olmuşam. Ölməmişəm ki. Bu şərəfli ad verilir sizə. Şəhidli yanıca zirvə sayılır. Həmin o zirvədən baxacam sizə. Siz də üzülmüyün. Mən üzülmürəm. Axırız ağzıma çatıram. Torpağın üstündə gəzəsiz deyə. Torpağın altında yatıram. Mən öldüm. Nə qaldı məndən geriyə? Bir o əli qaldı var. Bir mədəlim yolu hər yanı qaçdı. Tozlu çəkmələrim, qanlı paltarım. Bir şirin evladım, sevgili yarım. Hə, bir də anam qaldı gözlər yaşdı. Çox sağ ol, bala. Təşəkkür edirəm, bir. Çox sağ ol. Biraz sahip olun, uşaqları yaxşı işləyik, bacı. Tabutu bayrağa sarılan həkim. Saysız ürəkləri dağladın getdi. Şəhadət zirvəsi fət etmək üçün gənc ömür kitabını bağladın getdi. O dalov yağırdı baxışlarından. Gör neçə əskəri xilas etmişdi. Gör neçə ömrə ömür qatmışdın. Gör neçə ananı sevindirmişdi. Sevinç bəxş etdiyin o anaların ağlayan gözü sən, sızlayan qəlbi. Bilirdin şəhidlik yoludur o yol. Sən həkim olaraq seçəndə hərbi. İndi yoxluğunun xəstəliyinə düçar olanlara tapılmır çara. Sənin yoxluğunu görən ananın saçları ağappa, örpəyi qara. Gülüşü özündə donan farizi. Məkanın cənnətdir. Yerin behişdir. Tarixin yaddaşı səni unutmaz. Deyər bu dünyadan biri git keçdi. Deyər bu dünyadan biri git keçdi. Çox sağ ol. Çox sağ ol. Təşəkkür edirəm. Bir balama. Dərdimi söyləsən, başqa götürməz. Əliyyət üçün olar, yerində qalır. Vaxtsız gedənlərin yolunu tutur. Deməsin ki, geridə tamam başqa. Allah gördüm, ağ saçlı ananım. Bizi yer tutmaya, boza açanım. Bir, bir kimə qaçırsın, axı qardaş qadını. Nə boğulur, dərd olsun, uşaq. Çox sağ ol.
Çok sağ ol. Alkışlamak lazım balalarımızı. Ver. Balaca balam gör. Şehit meydanları bir bir olsaydı vatan toprağında yanan sıramdı. Şehitler ölmez, diri bir sağdı. Ağlama, ağlama şehit anası. Çok sağ olun. De, de kızım, de bana. Bu rengli bayrağım, gözümün ışığıdır. Azadlık yarışında daha önce kuşağıdır. Dündeki ayı gelir benim hoşuma. Ayılmışla benzeyip, oldu da bu karşıma. Yes. Sinan gelir dünyaya, kayınlar dışına. Her şey gel kuruldur, göl çiçek yağışına. Şehirler kıyabalı, mezarlar doğma yakın. Mezarlar yan yanadı, hırmanlarına ağır. Diyan müdürü kenardı, şehirler kıyabalı. Yurduna göl dikene, insanım sürmeli. Hep zaman sorulmaya, alın yazıdır beni. Şehirler kıyabalı. Çok sağ olun. Çok sağ olun. Teşekkür ederim her birinize. Karşısında baş eğriyim. Küpeli evlat büyütmüşsün. Allah sabır versin. Emrimizde günümüz var. Çok sağ olun. Allah sizin her birinizden razı olsun. Her birinizle teşekkür ederim. Hürmetli cemaat, bu büyük bir şereftir. Bir büyük fakirdir. Ben teşekkür ederim kent orta mektebinin bak bu şahitlerini hazırlayan müellimlere. Müellimelere ve aynı zamanda mektebin direktörüne. Ben bir defa birine dedim ki sana teşekkür ederim, benim yanımda orada falan dedi çay kardeş. Başıma dönemde. Akı bizim borcumuz öyle yürümek, yerimek, çalışmak, şahitler için her bir iş elemek. Ama bu da bir şereftir ki onları da ışıklandırmak lazım ki onları da zahmet çekiler. Çok sağ olun, hürmetli cemaatimiz. Aziz valideynler, şahit valideynleri, şahit ataları, şahit anaları. Gururlar olun, başınızı dik tutun. Size gurur yaraşır. Vallahi Allah'ın olsun bu sözler size İgit'te yaraşır. Siz dünya ne getirmişsiniz, kimi getirmişsiniz? İgit getirmişsiniz, kahraman getirmişsiniz. 30 yıl bir zirvede olan, 30 yıl işgal altında, düşman taptakında olan torpaklarımızı kaytarıp özümüzden bahşen şeyler bir evlatlar yetişmiş, getirmişsiniz dünyaya. Bundan artık ne olabilir hürmetli cemaat, aziz kardeşlerim, bazılarım. Allah Teala olsun, her birinizden razı olsun. Allah Teala prezidentimize can sağlığı versin, Allah başkomandana. Mehriban hanım nişaban olsun. Bütün Azerbaycan halkının nişaban olsun. Gazilerimize can sağlığı versin Allah Teala. Allah Teala orada olan insanlarımıza, orada olan bağlarımıza iş avattığı versin. Can sağlığı versin. Düşmanın hatasından uzak olsunlar. Hürmetli cemaat. Ne kadar da söz danışmak olar. Ama bugünler bu şereftir valla. Farizin timsalında bu kadar sözler. Bütün şahitlerin timsalında bu kadar söz demek. Özü ile bir, böyle bir şerefti vallahi. Yaramayan könlümün sevgili mehbub meniyem vətənimdir, vətənimdir, vətənim. Vətəni sevməyən insan olmaz. Ay, aman. Vətəni sevməyən insan olmaz. Olsa da o şəxsə vicdan olmaz. Yaray aman ey, sen beni yer.